her çıkışı gördünüz. Sarıksen əsəblər isterikle de kadar tarıma çekilmiş biri kimi davranır. O cephede bir yiğitkarın karşısında özünü ele alabilmir. Dövlət başçısından, Ali Başkomandandan daha çok itki vermiş bir bölmenin kiçik serjantı kimi davranır. Onun əhatə elədiyi radiosu Ermənistanın sərhədindən təmas xəttinə qədər məhdud bir dairədən ibarətdir. Çıxış məhəlli məzmun kəsb edir. Nitqi hərbi məzmunlu, heç bir qlobal əhəmiyyəti və dəyərə çıxış yeri olmayan dərdləşmə və ya deyinmə, hətta qeybət. Azərbaycan Prezidentinin çıxışı isə soyuqqanlı, sakit, bir Avropa əhəmiyyətli dövlətin rəhbərinin təkcə öz xalqına deyil, eləcə də qitəyə hesablamış düşüncələri. Bir sözlə, sözünün və özünün sahibi prezident. Bu, Azərbaycanda parlament seçkiləri idi. Dövlət başçısının çıxışını eyni zamanda rəhbərlik etdiyi komandaya bu seçkilərə özünü necə təqdim etmək barədə mesajı kimi də qəbul etmiyorlar. Mən dəfələrlə demişəm ki, mən birinci xidmətçiyəm, xalqın birinci xidmətçisi prezident olmalıdır. Çünki xalq bizə inanır, bizə bu missiyanı aparmağa havalə edib, tapşırıb. Biz də bütün məmurlar bu yüksək etimadı doğrultmalıyıq. Bəzi hallarda yekəxanalıq müşahidə olunur, bəzi hallarda məmurlar özlərini çok təkəbbürlü aparırlar. Buna yol vermək olmaz. Siyasi mədəniyyət olmalıdır. Və insanlara hörmətlə yanaşmaq lazımdır.